Şəkərli diabetli xəstələrin ayaqlarında yara olduğu zaman hansı antiseptik məhlulların, antibakterial məlhəmlərin, eləcə də müasir sarğı vasitələrinin istifadə olunması daha faydalıdır? Öncəliklə qeyd edək ki, xronik yaranın müalicəsində 5 əsas prinsip vardır. Bunlar hansılardır? Birincisi, qan dövranının dəyərləndirilməsi. İkincisi, infeksiyanın kontrolu, yəni antibakterial, antifungal preparatların istifadəsi. Üçüncüsü, debritman dediyimiz irinli nekrotik toxumaların xaric olunması. Dördüncüsü, yara sahəsinin yükdən azad edilməsi. Bir qədər bunun üzərində dayanmaq istəyirəm. Çünki müraciət edən xəstələrdə adətən aylarla, illərlə sağalmayan bir yara olur və bunun əsas səbəbinin araşdırdığı zaman görürük ki, yara sahəsi xüsusən də pəncənin alt səthində olan yaralarda mütəmadi olaraq xəstə gəzdiyində travmaya məruz qalır və nəticədə yaranın sağalması baş vermir. Beşinci əsas amil yara baxımıdır. Bugünkü müasir tibbdə sübut olunub ki, diabetik ayaq yaralarının müalicəsi zamanı istənilən antiseptik məhlulun, antibakterial məlhəmin, eləcə də müasir sarğı vasitələrinin birinin digərindən önəmli dərəcədə əhəmiyyəti yoxdur. Yəni bu müalicənin bu ayaq yaralarının müalicəsinin aparılmasında önəmli məsələ əsas altda yatan xəstəliklərin müalicəsi və yara sahəsinin yükdən azad olunmasıdır. Şəkərli diabetli xəstələr ayaqda problem yarandığı zaman nə vaxt həkimə müraciət etməlidir? Ümumiyyətlə diabetli xəstələrdə bir çox hallarda bu problem ayaqlarda ağrı hissi olmadığı üçün onların müraciəti gecikir. Ona görə də onlar davamlı şəkildə ayaq baxıma aparıldığı da problemi gördüyü vaxtdan dərhal həkimə müraciət etmək tövsiyə olunur. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.